Hər kəs salam, dəyərli izləyicilərimiz, kanalımıza abunə olub, bəyənməyi və paylaşmayı unutmayın. Əgər sizlərini satmaq istədiyiniz eviniz və ya hər hansı mülkünüz varsa, bizim əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilər, sizlərə gözəl bir yerdə, gözəl bir evi təqdim edəcəm. Xalqla Dostluq metrosunun yanında 9 mərtəbənin 7 mərtəbəsində olan 2 otaqlı evi, 60 kvadratlıq 2 otaqlı evi sizlərə təqdim edəcəm. Tam təmirli kupçalı mənzil. Gördüyünüz kimi gözəl təmirli mənzildir. İndi sizlərə evin daxilini çəkib göstərəcəm. Evdə kanalizasiya, su, qaz, işıq daimi var. Telekomünikasiya xəttləri mövcuddur. Binanın bloka girişində domofon var. Gördüyünüz kimi bura evin yataq otağıdır. Alan şəxs evdə heç bir təmir tikinti işi görməyəcək. Tam hazır giriyaşa evdir. Videonun gedişatında da sizlərə evin qiymətini nəzərinizə çatdıracağım. Bura giriş qapısıdır. Bir daha diqqətinizi çatdırım ki, Xalqlar Dostluğu metro stansiyasının yanında 9-un 7-ci mərtəbəsi 2 otaqlı 60 kvadratlıq mənzildir. Bütün kommunallar qaydasındadır. Kupçası var. Bura gördüyünüz kimi evin qonaq otağıdır. Burada gözəl bir formada təmir olunub. Dəyərli izləyicilər, ev 91 münazirinə satışa çıxarılıb. Real alıcı olduqda endirim olunacaq. Əgər sizlərin satmaq istədiyiniz eviniz və ya hər hansı mülkünüz varsa, bizim əlaqə saxlaya bilərsiniz. Videoda qeyd olunan nömrələrdir. Bura mənzilimizə aid olan hamam otağıdır, sanitar qovşaqdır. Bir daha evin qiymətini nəzərinizə çatdırım. 91 münazirinə satışa çıxarılıb. 60 kvadratlıq, 2 otaqlı mənzildir. Gördüyünüz kimi bura evin mətbəxidir. Balkon mətbəxə qatılaraq genişləndirilib. Üçüncü bir otaq kimi də istifadə etmək olar. İndi birazdan sizlərə balkondan olan mənzərəni təqdim edəcəm. Birbaşa Xalqlar Dostluğu Babək körpüsünü görsənir. Qarşıda Sərhədçi İdman Olimpiya kompleksidir. Təşəkkür edirəm izlədiyiniz üçün. Göz haqqınızı halal edin. Əgər sizlərin də satmaq istədiyiniz mülkünüz varsa, bizimlə əlaqə saxlaya bilərsiniz.